Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Xoş gördük hamınızı. Bugün sizə lülə kebabın hazırlanması qaydasını çəkib göstərəcəyəm. Çalışacağam ki, asan yol olsun və düzdür, deyərsiniz ki, bu kişi işidir, amma qadınlar da mətbəxtə bəzən lülə kebab hazırlamaq istəyir. Və ona görə də mən resepti elə götürmüşəm ki, həm sobada, həm də ki, manqalda, yəni bu reseptlə lülə kebab hazırlaya bilərsiniz. Reseptimiz də belədir. Yəni, 1 kilo mal əti yağlı olmalıdır. Yarım kilo quyruq və 200 qram döş əti. Bunların hamısı əvvəlcədən mən ət çəkən maşından çəkmişəm, keçirmişəm və onları qarışdırmağa başlayacağam. Zövqə görə duz istiot vuracağam. Bir də bir şərti deyim ki, sizə çəkilmiş əti çəkməmişdən qabaq heç bir soyuducuda qoymuruq. Yəni təzə tər ət olmalıdır və soğanı isə xırda-xırda doğramalıyıq. Ət çəkən maşından çəkməməliyik ki, bizim hazırladığımız lülə şişdə qalsın. Yəni şişdən sürüşüb düşməsin. Zövqə görə istiotumuzu, duzumuzu vururuq. Eyni zamanda xırda-xırda doğradığımız soğanı da əlavə edib qarışdırırıq. Yaxşı-yaxşı qarışdırırıq. Tam qarışdırdıqdan sonra indi mən sizə göstərəcəyəm. Əti padnosa çırpacağıq ki, bir-birini yaxşı, daha yaxşı tutsun. Çalışmalısınız ki, ət daha yaxşı qarışsın. Ona görə deyirlər ki, lülə kebab kişişidir. Amma qadınlar da düşünürəm ki, öhdəsindən gələcəkdir. Biz indi əti hissələrə bölürük və belə böyük küftələr şəklində hissələrə bölürük ki, şişə keçirdəndə bizə asan olsun. Əvvəldən qeyd elədiyim kimi, mən çox vaxtı sobada pişirirəm. İndi isə həm soba üçün, həm də manqal üçün ayıracam və hər ikisini sizə göstərib nümayiş etdirəcəm. Biz indi bəzilərini sobada, bəzilərini isə manqalda pişirib, sizə servis edib göstərəcəm. Lülə kebabımız hazırdır. Həm sobada, həm də manqalda olan lülələri bişmiş halda sizə çəkib göstərirəm. Afiyetlə yiyin, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.